İsmayıllı rayonu bir şəhər, iki şəhər tipli qəsəbə və 106 kənddən ibarətdir. Əhalisi 88 minə yaxındır. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin ilk regional filialı İsmayıllıda açıldı. Artıq İsmayıllı və ətraf rayonların sakinləri də bu mərkəzin imkanlarından yararlana biləcək. 15 noyabr 2023-cü ildə Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva Dost Evinin açılışını etdi. Mehriban xanım Əliyevanın təşəbbüsü olan bu layihənin əsas məqsədi şəhid ailələrinin üzvləri, əlilliyi olan şəxslər, valideynini itirmiş uşaqlar, az təminatlı ailələrin övladları, bir sözlə, həssas əhali qrupundan olan vətəndaşlarımızın yaradıcılıq potensialının inkişaf etdirilməsidir. Yeri gəlmişkən İsmayıllı rayonunda 125 Qarabağ müharibəsi əlili, 625 Qarabağ veteranı, 139 şəhid ailəsi və 28 böyük vətən müharibəsi veteranı yaşayır. Dost evi bir mərtəbəlidir, iki blokdan ibarətdir. Burada 10 istiqamət üzrə 6 emalatxana fəaliyyət göstərir. Bu Dost İnklüziv İnkişaf Yaradıcılıq Mərkəzinin regionlara yayılması çox qürur verici bir haldır. Artıq regionların əhalisinin bu konsepsiyaya, bu layihəyə əl çatanlığı bizi çox sevindirir. Mərkəzin ana istiqamətləri ilə artıq çoxsu tanışdı. 14 ana istiqaməti üzrə biz fəaliyyət göstəririk, təlimlərimizi keçirik. İsmayıllıda yerləşən Dost evində biz fərqli fəaliyyət istiqamətlərini də saldıq siyahıya. Bu mizgərlikdir, zərgərlikdir, kələyağıdır. Burada olan əhalinin əsrlər boyu inkişaf etdiyi, zənginləşdirdiyi məhz incəsənət növlərini, tarixi bu bölgənin tarixini nəzərə alaraq və gələcəkdə də biz regionlarda açılan filiallarımızda da bunu nəzərə alacağıq. Bunu nəzərə alaraq yeni fəaliyyət istiqamətlərini də əlavə etdik. Bugün Dost evi 10 fəaliyyət istiqaməti üzərində təlim dərslərini keçəcək. Məlumat üçün bildirək ki, bölgədə yaşayan və Dost evinə cəlb edilmiş əlilliyi olan şəxslər və digər həssas qrupların hazırladıqları sənətkarlıq nümunələrinin burada nümayişi və satışı həyata keçiriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin Dost evi filialının açılışı bölgədə müvafiq peşə hazırlığı kursları üçün təlim bazası rolu oynamaqla yanaşı özünün məşğulluq layihələrinin icrasına da dəstək olacaq. Burada 50 nəfərin məşğulluğu təmin ediləcək. Benefisiyarlar, təlimçilər, işçilər, əlilli olan şəxslər və digər həssas qruplar arasından seçiləcək və artıq bəzi təlimçilər işə qəbul olunub. Onlardan biri də 1-ci qrup hərbi əlil güllə atma üzrə paralimpiyacı Vüsal Hümmətovdur. Hal-hazırda dərzi fəaliyyətində məşğul oluram, amma dərzi fəaliyyətindən də əvvəl bir çox peşələr də öyrənmişəm. Məsələn, mühasibat uçotluğu, əlilləri üçün təşkil olunan bir çox layihələrdə iştirak eləmişəm. Bir əlillərin peşə reabilitasiya məktəbində kompüter mütəxəssisliyi oxub bitirmişəm. Yüksək Texnologiya Nazirliyinin təşkil etdiyi layihədə kompüter mütəxəssisliyi üzrə oxub bitirmişəm fərqlənməklə. Bildiniz, yenə də bir sayı əlillər peşə məktəbində dərzilik üzrə oxumuşam. 3 illikdəki şəkillərini fəaliyyət göstərdim öz yerimdə, öz kiçicik bir yer var, orada dərzi fəaliyyətində məşğulam. Əmim də dərzidir, əmimin evladları da dərzidir, bizdə nəsildə belə deyək ki, var. Uşaqlıqdan siz də bu istiqamət deyərək gəlmişsiniz. Bəli, sadəcə olaraq mən dərzi maşınında həmişə fikirləşmişəm ki, köhnə dərzi maşınında ancaq ayaqla idarə olunur. Mən onu nə tər eləyə bilərəm ki, əllə idarə edə bilim. Sadəcə olaraq onun görə bir müddət kompüterə üzrə meyilləşdim ki, orada nəsə bir, yəni evdə oturmaq istəmirdim. Ola bilər ki, məsəl üçün, sağ olsun, devlətin bizə təqaüd ayırır, bizə baxırlar. Ancaq təqaüd olsa bilə, təqaüd bizə yetsə bilə, mən istəyirdim ki, özümü iş gör, istiqamətində də özümü təsdiqləyim. İstəyirəm ki, mən öz müəlliməmin tələbəsi olduğum kimi istəyirəm ki, mənim də tələbələrim çox olsun. Sözdə mən bunu özüm üçün yerimi əngəlli görürüm, amma bu mənim üçün heç görə də yerimi əngəlli deyil, heç bir əngəl də deyil. Sağ olsun, cənab prezidentimiz avtomobillə təşkil edikdi, təmin edikdi bizi. Avtomobili ələ yığdırmışam, özüm idarə edirəm, hara lazımdır, gedirəm, gəlirəm.
və çalışıram ki, ətrafımdakı insanlara müsbət enerji ötürüm ki, onlar görsünlər ki, yəni insanın əli, ayağı, cisim cəhətdən məsələn əngəlli ola bilər, amma fiziki cəhətdən, ruh cəhətdən heç cürə də əngəl olmamalıdır. Əlindən peşə məktəbində oxuyarkən, orada bizi bir çox layihələrə dəvət edirlər, orada CV verirdik filan. Mən heç ağlıma gəlməzdi ki, məsələn, CV vermişdim orada bir çox şirkətlərə filan, deyək, dövlət müəssisələrinin iş yerlərinə. Heç ağlıma gəlməzdi ki, mənə belə bir yerdən dəvət gələr. Belə iş fəaliyyəti ilə öz evdə məşğul olarkən, belə Nica xanımla zəng gəldi ki, belə sizdən... Mərkəzin direktoru. Bəli, bəli. Yəni, dəvət olunursunuz, belə bir işdə işləmək istəyərsiniz, mən göydə razılaşdım ki, belə deyək. İstəyirəm, əlbəttə ki, həmi əlil dostlarımdan bir yerdə olaram. Həmi də ki, belə deyək, bizim kimi əlil bir insanların müsbət motivasiyasını, belə deyək, cəmiyyətə qaynayıb qarışmasını, insanların bizə qarşı davranışı, bəlkə də belə bir istiqamətə də dəyişə bilərik. Onun üçün də istəyərdim və yenə də şükür ki, buradayam. Hələ bura açılmamışdan mən evdə oturub planlarımı qururdum ki, ora gedərəm, dərzi müəllim olaram, öz tələbələrim olar və yaxud tələbələrə sıfırdan nədən başlayıb, nələri öyrətməyə davam edəyərəm, hamısının planını qururdum. Amma inşallah ki, gələcəkdə planların hamısını həyata keçirəcəm öz tələbələrindən birlikdə, bizə dəstək olan insanlarla birlikdə. Qeyd edək ki, burada ictimai yaşa xidmətləri də təşkil olunacaq və əlilliyi olan şəxslər inklüziv kafe sahəsində işə cəlb olunacaqlar. Yəni, onlar üçün iş yerləri yaradılacaq. Burada qonaqlara ekoloji təmiz məhsullardan hazırlanan və milli kulinariya nümunələri olan keyfiyyətli qidalar, un məmulatları təqdim ediləcək. Filialın biomarket sahəsində ekoloji təmiz kənd təsərrüfatı məhsulları satılacaq. Orada çalışmaq üçün həssas kateqoriyadan olan insanlar cəlb ediləcək. İsmail Rolun Lahıc qəsəbəsindənəm. Lahıc qəsəbəsində neçə ildir kulinariya işi ilə məşğulam, həm bişirirəm. Orada öz yerim var, obyektim var. Lahıc turistik məkan olduğu üçün orada yer götürüb şirniyyatları bişirməklə və satışı ilə məşğulam. Sonra bizim ərazidə, yəni İsmail Rolunda Dost İnklüziv İnşaat Mərkəzinin yaradıcılığı mərkəzinin açıldığını eşitdim və bura müraciət elədim. Həmin bişirdiyim, həm öz bölgəmizə aid, həm İsmailiyə aid bişirdiyimiz şirniyyatların burada tanınmağını, burada həm də ki, öyrətməyini, təlimçi olaraq öyrətməyini istədim. Ona görə bura müraciət elədim. Burada qəbul olundum, artıq işə başladım. Ramanada Əlillər üçün olan Rehabilitasiya Mərkəzində dulusçuluq kursunu 6 ay ərzində bitirib, sertifikat alıb. Bitirəndən sonra artıq eşitdim ki, İsmaili rayonunda Dost Evi filialı açılıb və mən bura sənədlərimi verib işləməyə gəldim. Və bu sənətə çox həm həvəsim var, həm də özüm də həm ən azından biliyim artacaq. Həm də tələbələri də öyrətmək mənim üçün çox bir böyük məmnuniyyət var. Mənə Dost İnklüziv İnkişaf Yaradıcılıq Mərkəzindən zəng vurdular və mən sənədlərimi təqdim etməyimi istədilər. Mən sənədlərimi təqdim etdikdən sonra mənim təyinatım bura gəldi, yəni mən bura gəldim. Yaxşı oldu ki, Dost Evi İsmailidə açıldı, öz evimə yaxındı. 1998-ci ildə İsmail rayonu Qoşkən kəndinə adına olmuşam. Təhsil fəaliyyətimi burada bitirmişəm. Daha sonra ali təhsil fəaliyyətimi Azərbaycan Dövlət Pedagoji Universitetinin kimya-bioloji fakültəsi üzrə müxtəlif sahələrdə region üzrə, İsmail regionu üzrə peşə fəaliyyətində olmuşam. Daha sonra burada peşə fəaliyyətində olarkən Dost Evi haqqında məlumat aldım, tikintisi ilə tanış oldum və öz gələcək kariyeramı bu istiqamətdə davam elətdirmək istədim. Onun üçün də Dost Mərkəzinə CV ilə müraciət elədim və regionda belə bir mərkəzin açılması məni çox sevindirdi. Mən də istədim ki, bu istiqamətdə öz peşə fəaliyyətimi davam elətdirim. Daha sonra CV-mə geri dönüş olundu və məni müsahibə mərhələsinə dəvət elədilər və müsahibə mərhələsini uğurla keçdikdən sonra burada artıq könüllü üzrə koordinator olaraq işə, peşə fəaliyyətinə başlamışam, dəvət olunmuşam. Bildiyiniz kimi, Dost Mərkəzində, Dost Evində sağlamlıq imkanları məhdud şəxslərə, deməli, onların böyük dəstək olunur, böyük köməkliyi olunur və bu istiqamətdə könüllülərin də böyük rolu vardır. Bunun üçün də mən öz könüllü komandamla birlikdə bu işin öhdəsindən uğurla gələcəyimə inanıram.
Filialda 50-80 nəfər benefisiar üçün 6 ay, 2 il müddətində təlim kursları təşkil olunacaq və sonda onlara sertifikatlar veriləcək. İl ərzində 2 qrup olaraq ən azı 100-120, qrupların profilindən asılı olaraq 150-yə dək benefisiara tədris keçiriləcək. Mütəmadi olaraq Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin təlimçiləri tərəfindən İsmayılıda yerləşən Dost evinə səfərlər təşkil olunacaq və burada fəaliyyət göstərən yeni təlimçilər üçün master klaslar keçiriləcək. Ağac oyma sahəsində təlimçi işləyirəm. 38 ildir ki, bu işlə məşğulam. 2 ildən artıqdır ki, mərkəzimizdə işləyirəm. Gördüyünüz buradakı işlər də bizim mərkəzdə olan benefisiarların işləridir. Müxtəlif janrda işləri var. Həm qədim abidə formalarında, həm milli naxışlardır. Sonra musiqi alətlərin düzəlməsidir. Milli fiqurların işlənməsidir. Sonra sədəfdən, misdən və latundan ağac üzərindən yeni bir iş kimi istifadə olunub işləyirik onları da. İndi hal-hazırda xalça naxışlarında ağac üzərində işləməyə başlamışıq. Onu da deyim ki, burada işləyən təlimçimiz mənim tələbəm olacaq. Müəllim kimi işləməyə yəni, layiq olan tələbələrdən biridir. Bugün də bura gəlməyimizdə məqsədimiz odur ki, master class dərsləri keçəcəyik. Ondan sonra da ki, inşallah yaxşı olar. Çox gözəl mərkəzdir, çox gözəl şəraiti var. Hər bir şeylə təmin olunub. İnşallah yaxşı olar, uğurlar bol olsun. Yeni təlimçilərə master class göstərməyə gəlmişik. Artıq 2 ildir. Mən Dost İnklüziv İnkişaf Yaradıcılıq Mərkəzində keramika üzrə təlimçi işləyirəm. Burada yəni hər bir şərait var. Yəni hər bir duluq çarxılarla, sobalar da var burada. Hər bir lazım olan avadanlıqla təmin olunub və inşallah bundan sonra da uğurlu təlimlər keçirilə bilər. Burada sıfırdan öyrədəcəklər hər şeyi. Əgər bir istedad varsa, çəkinmədən gəlsinlər, özlərini yoxlasınlar. Kəmik məhsul hazır olandan sonra, bir dəfə bişmə prosesini keçəndən sonra biz rospisə keçirik. Hər bir həndəsi, nəbati fiqurları, formaları, milli naxışlar, miniatürları, yəni onun üzərində başlayırıq bəzəməyə. Siz burada görə bilərsiniz ki, burada xalça, Azərbaycan xalça elementləri göstərilib və biz daha çox üstünlük milli ornamentlərə və miniatürlərə üstünlük veririk. Həm də ki, xarici naxışları da olur bizdə. Siz burada bizim işlərimiz müxtəlif olur, yəni bir mövzuda olmur. Çünki hər bir benefisiarın öz fantaziyası olur və biz çalışırıq ki, ümumi hər bir sahədən nəsə çəkək, göstərək. Dost İnklüziv İnkişaf Yaradıcılıq Mərkəzində kulinariya üzrə mütəxəssis təlimçi vəzifəsində çalışıram və bugün İsmayılı rayonuna zam olunmuşuq. Burada usta sinifi, yəni master class keçirik. Milli mətbəx təamları, şirniyyat, qənaçılıq üzrə təlimçilərə müxtəlif bizim irsi, milli mədəniyyət və kulinariyaya aid olan şirniyyatlar və təamlar göstəririk. Mütəmadi olaraq biz kulinariya sahəsini biraz inkişaf etdirmək üçün milli mətbəximizin təamlarını buradakı dost evində işləyən təlimçilərə mütəmadi olaraq gəlib göstərəcək və onları təkmilləşdirəcək biliklərini. Gördüyünüz kimi gözəl şərait qurulub cənab Prezident İlham Əliyev tərəfindən və xalq üçün istifadə verilib və burada həmçinin biomarket fəaliyyət göstərəcək və burada hazırlanan, bu emal yerində hazırlanan bütün təmlər biomarketdə satılacaq və sözsüz ki, bura turizm zonası olaraq yol kənarıdır və kulinariyamız aid olan təmlər turistlərə və burada olan insanlara satılacaq. Bugün biz burada master klaslar göstərməyə gəlmişik. Hal-hazırda gördüyünüz, yəni bu xalça otağında 4 dənə dəzgahımız var. Dəzgahlarımızın üzərində də yəni xalça toxunması üçün ərişlərimiz çəkilib, küçülərimiz yığılıb və xalça toxunmağa üzə dəzgahlarımız hazır vəziyyətdədir. Üzərində də gördüyünüz kimi eskizlərimiz var. Hər çəkilmiş ərişin, yəni xalçanın ölçüsünə uyğun olaraq hər ənin öz üzərində də eskizləri hazırlanıb.
Eskizlerimizin de gördüğünüz kimi milli ornamentlerden istifadə olunub. Bakımız, xəritəmiz, butamız, yani Azərbaycanın milli ornamentlerinden istifadə olunub. Mən istəyirəm ki, yani bütün bildiklerimi, yani öz tələbələrimə yani yerli yerində dəqiqliyinlə öyrədim ki, sabah onlar harası gedəndə onlar mənim adım olacaq. Hansısa bir işi onlar bacarmayanda yani mənim adım olacaq. Yani orada deyəcəklər ki, filankəsin tələbəsidir. Ona görə də mən yani sevə-sevə onlara bütün hər bir xalçanın hər bir dərinliyini, hər bir sirrini onlara sevə-sevə öyrədirəm. Hal-hazırda iki tələbəm yani deyə bilərəm ki, yani alnı açıq uzaq deyə bilərəm ki, hardasa gedib onlar təlimçi kimi fəaliyyət göstərə bilərlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında İctimai Şuranın üzvü Aslan Əzimzadə deyir ki, dayanıqlı inkişafın əsas istiqamətlərindən biri məhz sosial inkişafdır. Bunun da ən önəmli istiqamətlərindən biri inklüziv inkişaf və yaradıcılıqla bağlı olan proseslərdir. Bu çərçivədə biz görürük ki, ölkəmizdə DOST İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin tabelində DOST evi fəaliyyətə başlamışdı və DOST evinin əsas istiqamətlərindən biri əhalinin həssas kateqoriyalarında sosial qrupları olan şəxslərin məşğulluğunun təmin edilməsi ilk öncə və digər tərəfdən bu şəxslərin cəmiyyətə inteqrasiya prosesinin təmin edilməsidir. O cümlədən qeyd olunmalıdır ki, DOST evinin müəyyən yeni konsepsiyaları mövcud olacaqdır. Bu həm də inklüziv kafedir ki, bu kafe çərçivəsində 50 olan şəxslər həm özləri xidmət göstərəcəklər, həm bu onların gəlir mənbələrinə çevriləcək, həm özünü məşğulluq proqramları çərçivəsində DOST evinin önəmli istiqamətlərinin olduğunu biz görəcəyik. Və təbii ki, burada ən önəmli istiqamətlərdən biri də sosial həssas qrupların faktiki olaraq intellektual və yaradıcı inkişafı ilə bağlı olan məsələdir ki, DOST evi çərçivəsində həm müxtəlif kursların reallaşdırılığını görəcəyik və digər tərəfdən qeyd olunmalıdır ki, bu faktiki olaraq regionlarda formalaşdığı üçün regionların da məşğulluq problemini müəyyən mənada uzun müddətli perspektivdə dayanıqlı inkişafına bir mənalı öz təsirini göstərəcəkdir. Və təbii ki, burada qeyd olunmalıdır ki, ən bugün aktual məsələlərdən biri, məsələn, əhalinin həssas qrupları ilə bağlı inklüziv mühitin və inklüziv inkişafın təmin edilməsidir. Bu istiqamətdə biz artıq sözü gedən kurslarda məzun olmuş şəxslərin növbəti periodda özlərinin təlimçi kimi iştirakını görə biləcəyi. Burada həm 50 olan şəxslərlə, həm də digər şəxslərin qarşılıqlı vəhdəti çərçivəsində çox önəmli produktiv məhsulların həm cəmiyyət üçün, həm də region üçün təbii ki, çünki qeyd olunmalıdır ki, sözü gedən regionun əhali sayı da olduqca çoxdur və bu istiqamətdə təbii ki, produktivliyin təmin olunması bir mənalı olaraq ölkəmizdə həm inklüziv inkişaf, həm də yaradıcılıq prosesləri ilə bağlı, əhalinin sosial həssas qruplarının humanitar və intellektual inkişafı ilə bağlı mütərəqqi siyasətin olduğunun bariz nümunəsidir. Nəzərə alaq ki, bu DOST evindən İsmayıllı ilə yanaşı Şamaxı, Ağsu və digər ətraf rayonlardan olan həssas əhali də xidmət ala biləcək. Heyətimiz haqqında məlumat vermək istərdik. Burada çalışan heyətin sayı 47 nəfər nəzərdə tutulub və çalışırıq ki, bu 47 nəfərin seçərkən biz həm yerli əhaliyə, həm də həssas əhali qrupundan olan bu segmentə biz diqqət yetirək. Artıq müraciətlər də var və 1 dekabr tarixindən DOST evi fəaliyyət göstərir. DOST evində sərgi satış salonu fəaliyyət göstərir. Bugün biz müsahibəmizi məhz sərgi satış salonundan aparırıq. Burada 150-dən çox əl işləri nümayiş etdirilir. Bu əl işləri əsas əhali qrupu tərəfindən, bizim benefisiarlar tərəfindən hazırlanan əl işləridir. Bəli, bugün mərkəzimizin bir çox təlimçiləri artıq mərkəzimizin İsmayılda yerləşən DOST evi filialında masterklasslar göstərir. Çünki artıq bizim müxtəlif fəaliyyət istiqamətləri üzrə təlimçilərimiz var. Yerli əhali ilə görüş təşkil olunub, çünki müraciətlər çoxdur və
artıq onların filialla tanışlığı təşkil olunur ki, onlar özlərinə aid olan, özlərinin marağı olan fəaliyyət istiqamətlərini seçsinlər və təlimlərə artıq 1 dekabrdan biz fəaliyyətə başladığımızı nəzərə alaraq təlimlərinə də onlar başlasınlar. Bu Dost Evi, Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin ilk regional filialı olsa da, amma sonuncu deyil. Yəni, bu mərkəzin əhatə dairəsi genişlənəcək və bölgələrimizdə də bu tipli mərkəzlər yaradılacaq. İsmaylıdan xəbər verirdik, məndən hələlik bu qədər, amma Realda xəbər axını davam edir.